Salam. Elə həm də salam at. Bəziləriniz deyəcəksiniz ki, salamat sonda olur. Ancaq bu salam atdır, salamat deyil. Girişi bir qədər fərqli verməkdə məqsədim, bağda ərik qurtaranda salamsızlaşan məmurlara at, maca yollamaqdır. Açığı girişlə, yaxşı girməklə elə dədə-babadan aram olmayıb. Studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Mal deyirik, ancaq bu damarlıq və damazlıq mal deyil. Sözü yanlış anlayanlara xatırlatma edim ki, bu maldır, yəni material. Razıyam, bizim ölkədə xalqı mal kimi yanlış anlayanlar da var, mal sürüsü kimi otarmaq istəyən məmurlar da. Məmurlar demişkən, gəlin görək, iç malın nişangahında bugün nələr var? Başlamazdan öncə qeyd edim ki, verilişimiz ötən həftə start götürdüyündən və dekabr ayının da sonu olduğundan arada ay ərzində yazılan xəbərlərə də nəzər salacağıq. Hə, verilişin mətnini sizin üçün hazırlayarkən qaynar bir xəbər oxudum ki, Vyetnamda korrupsioner keçmiş informasiya nazirliyi ömürlük həbs edilib. Xəbərdə bildirilir ki, Vyetnamın keçmiş informasiya və kommunikasiya naziri Nguyen Bac Son, iri miqyaslı korrupsiya araşdırması çərçivəsində ömürlük həbs cəzasına məhkum edilib. Günün Səsi Orqun yazdığı xəbərdə bildirilir ki, Nguyen Bac Son 2016-cı ildə vəzifədə olarkən ölkənin iri mobil rabitə operatorlarından olan Mobifon dövlət şirkəti nəzdində rəqəmli televiziya xidmətinin açılmasına mühüm yardım etməsi üçün 3 milyon dollar məbləğində rüşvət almaqda ittiham edilib. Baxsana Bac Son'un halına. Açığı hansısa sadəlöv və ya optimist vətəndaşlarımız ola bilər. Desin ki, paho, görürsünüz də, Vyetnamda da rüşvət var. Bu qismi elədir. Ancaq orada hüquq da çalışır. Adam bir vaxtlar nazir işləsə də, xalqın pulunu oğurladığı üçün həbs edilir. Özü də ömürlük. Baxın, görün ki, cəmi 3 milyon pul və ömürlük. Ancaq bizdə adı milyardlarda və 10 milyonluq yeyintidə hallanan nazirlər, deputatlar və yüksək çinli məmurlar hələ də kabinetlərdə villalarda keyf edib xalqa yuxarıdan aşağı baxır. Gərçi bu cinayətlərlə bağlı islahatların edildiyi iddia edilən ədliyyə hüquq sistemimiz həmin insanları qanunun önünə çıxarmır. Vyetnamda həbs edilən Bac Son kimi bizdə də hüququn oliqarxlar üçün də varlığını hiss edə bilməyimiz yaxşı olar. Özü də bizdə 3-5 milyonu hansısa icarə başçısının qaldıranda altından çıxır. Bac Sondan keçək oğluna toy etdirən Rauf Həbibova. Bu arada son ingiliscədən tərcümədə elə oğul deməkdir. Bizdə isə bəzilərinin Bac Son kimi sonunu görə bilmirik nədənsə. Sizə Qubada xalq üsyanına səbəb olmuş keçmiş icra başçısı Rauf Həbibovdan danışın. Rauf Həbibov, müəllim, bu dəfə Qubalıları aşağılaması ilə deyil, dəbdəbəli oğul toyu ilə gündəmə gəldi. Yaşadığımız tarix və mətbuatdan oxuduqlarımız olaraq haşiyə çıxın ki, hələ 2012-ci ilin martın 1-də Quba rayonunda icra hakimiyyəti başçısının yerli əhalini təhqir edən çıxışının youtube.com saytına yerləşdirilməsindən sonra şəhərdə vəziyyət əməllicə qarışmışdı. Bu videodan xəbər tutan xalq, ümumi kontekstdə sosial vəziyyətdən məmur davranışından narazılıq üçün etiraz aksiyası keçirmişdi. Dəyərlər Org saytı bu barədə məlumat vermişdi. Elə keçmiş başçı etdiyi əməllərlə bağlı məhkəməyə çağırılıb, dindirilmişdi də. Həmin vaxt qəzəbli xalq keçmiş icra başçısı Rauf Həbibovun evini və yardımçı tikililərini yandırmışdı. Xəbərlərdə yer alan iddialarda Rauf Həbibovun seyfindən 20 milyona yaxın pul çıxarıldığı da deyilirdi. Görünür, indi oğluna Buta Palace restoranında palas sərdirib toy etdirən Rusiyadan Leonid Agutin, Angelika Varun, sirk ustaları, həmçinin yerli xalq artistlərini dəvət edərək toy etdirən Rauf Həbibovun pulsarıdan hələ də körlük çəkmədiyini düşünməkdə əsas var. Restoranın toy üçün özəl olaraq bəzədilməsi də sosial şəbəkələrdə haqlı olaraq geniş müzakirələrə səbəb olub. Bəli, bizdə təyin edilən, sonradan rüşvət üstündə həbs edilən icra başçıları sinələrində vətənə xidmətə görə və ya başqa cür üstün medalları daşıyırsa və adları yeyintidə, cinayətdə çəkilən icra başçıları etdikləri cinayətə görə həbsxanada deyil, Dubayda, Miami-də, Londonun bahalı restoranlarında keyf edirsə, bir şeylər yanlışdır demək ki. Toy xəbərlərimiz davam edir, ancaq bu dəfəki toy xalqa yox, məmur oğluna tutulub, daha doğrusu edilib. Adı yarım milyardlıq şübhəli tenderdə hallanan və Londonda çox milyonluq mülkə sahib olan deputat Cavanşir Feyziyev oğluna Feyziyab edəcək toy çaldırıb. Demokrat az saytı yazır ki, toy şənliyi paytaxtın ən prestijli otellərindən birində, yəni Abşeron oteldə təşkil olunub. Oğlu Orxana toy etdirən Cavanşir müəllim bütün müğənni dünyasını dəvət edərək məmur şənliyi dəbdəbəsi silsiləsinə daha birisini əlavə etdirib.
Baxmayaraq ki, bu ölkədə dəbdəbəli şənliklər, ad günləri dəfələrlə siyasətin gündəminə gətirilib, tənqid edilib, amma elə əmmadır. Yeri gəlmişkən, Feyziyev oğlunun dəbdəbəli nişanını başqa bir məşhur oteldə Four Seasons-da da keçirmişdi. Buraxılışımızda icra başçılarından söz düşmüşkən, ötən həftə rüşvət üstündə həbs edildiyi yazılan Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin mülklərinin siyahısı dərc edildi. ABA TV AZ YouTube kanalında yayımlanan videoda icra başçısının ucu bucağı bitib tükənməyən mülklərinin siyahısında Goranboy şəhərinin mərkəzində yerləşən ticarət mərkəzi, uşaq bağçası, Gülüstan Şadlıq Sarayı, Heyvan Kəsim məntəqəsi, Köhnə Şahmat Məktəbi, Dost Qapısı, Lalə Şadlıq Sarayı və Yuxarı Ağcakənd kəndində gips karxanası, eləcə də başqa mülklərinin olduğu qeyd edilirdi. Bunlarla yanaşı icra başçısının regionlarda və paytaxtda saysız hesabsız daşınmaz əmlakının olduğu da yazılanlar arasındadır. Təbii ki, bunlar hələ bilinənlərdir. Bəzi xəbər saytları icra başçısının Goranboyda 32 obyektinin olduğunu, Bakı və Gəncə şəhərlərində çoxlu sayda mənzillərinin, torpaq sahələrinin və müxtəlif obyektlərinin olduğunu da yazdı. İcra başçısı Nizaməddin Quliyevin 32 obyektinin çoxsaylı mənzillərinin olması bildirilsə də, cəmi 4 aylıq həbs edilməsi də düşündürücüdür. Bu cür yeyinti, milyonluq və milyardlıq xəbərləri oxuyanda yadıma şair Əbülfət İslamın məşhur bir fikri gəlir. Biz çox xoşbəxt xalqıq, çünki öz bədbəxtliyimizi bilmirik. Xəbərlərimiz davam edir. Studiyada Arzu Sayadoğludur. Bugün sizə məni başçı təyin etsələr dünyanın ən seksi icra başçısı olardım deyən Afaq Aslandan danışmayacağam. Zaten şov ilə xalqın başını yetərincə qatıblar, ancaq Afaq xanıma xatırlatma edim ki, seksi deyil, seksiz də icra başçısı olmaq olar. Hər şey seksiyyatdan asılı deyil. Bu həftə oxuduğum xəbərlərin içərisində Ramiz müəllim Mehdiyevin açıqlamaları da diqqətimdən yayınmadı. Azərbaycan Milli Elmlər Akademiyasının inkişafı üçün islahatlara ehtiyac var deyən və kompüter elmləri ixtisası üzrə dissertasiya şurası yaradıb, həmin yerə öz həyat yoldaşı 75 yaşlı Qalina Mehdiyevanı sədr təyin edən Ramiz müəllim bu ölkədə məlum islahat ənənəsini davam etdirir. Bu, islahatdır ya islahı at, onu bilmirik. Ancaq bizdə islahat yaxınlarını vəzifəyə gətirməkdən başlayır demək ki. Onu da bildirim ki, Ramiz müəllimin xanımı həm də hazırda Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsində hesablama riyaziyyatı kafedrasının müdiri vəzifəsində çalışır. Ramiz müəllimin bugün etdiyi gilir güzarlarının arasına Yüksək Texnologiyalar Parkında işlər müasir tələblər səviyyəsində qurulmayıb. Azərbaycan Milli Elmlər Akademiyasının fəaliyyəti təhlil edilib, yenidən qurulmalıdır kimi ifadələrin də səsləndirməsi həftə içi açıqlanan Yeni Azərbaycan Partiyası namizədləri arasında kürəkənin adının olmaması ilə bağlamaq olar. Kim bilir, bəlkə də mətbuatın boz kardinal kimi tanıtdığı keçmiş aparat rəhbəri vəzifəsinin kiçildilməsindən narazıdır. Siz necə düşünürsünüz? Keçmiş aparat rəhbərliyinə öyrəşmiş Ramiz müəllim bu deyintiləri deməklə nə demək istəyir? Aparat ya apar at? Bəli, bu həftə başqa bir xəbərdə oxuduq ki, İnsan Azadlığı İndeksində Azərbaycan qonşularından yenə geridədir. Fraser İnstitutu bir sıra beynəlxalq beyin mərkəzləri ilə birlikdə İnsan Azadlığı İndeksini açıqladı. Məlum oldu ki, inkişaf edən islahatlı, iş rahatlı ölkəmiz 162 ölkənin bulunduğu siyahıda 121-ci yerlərdən yuxarılara əl edir. Televiziyalarımızın iflas etdiyini söylədiyi Ermənistan 54, Gürcüstan isə 41-ci yerdədir. Məlumat üçün bildirim ki, 1-ci yerdə Yeni Zelandiya, 2-ci yerdə İsveçrə, 3-cüdə isə Hong Kong yer alıb. Görürsünüz də, kimiləri qalxıb azadlığa çıxır, kimiləri isə azadlığa düşür 120-ci yerləri ilə. Azadlıq demişkən, bu həftə dekabrın 24-də Azərbaycan xalqının azadsızlığının, daha doğrusu azadlığının yaradılma günü oldu. Qəzetdən danışıram. Azadlıq adlı qəzetdən. Elə bu münasibətlə Azadlıq qəzetində çalışmış olanları, orada xalqımız yolunda gerçəkləri yazan, mücadilə verən, bugünə qədər əməyi keçən bütün həmkarlarımı başda Qənimət Zahidov olmaqla təbrik edir, yenidən qapadılan Azadlıq tirajlarının və səhifələrinin çap olunmasını diləyirəm. Yolumuz Azadlıq olsun. Azadlıq adında bir tək metro qalıb Azərbaycanda. Mən qorxuram ki, lüğətimizdən belə bu sözü çıxardılar. Azadlıq. Kimiləri üçün qorxu və kabus, kimiləri üçün isə mübarizə, dirənc və işıqlı gələcək. Həftənin gündəmi olmuş bələdiyyə seçkiləri və parlament seçkilərində Yeni Azərbaycan Partiyasının partiya namizədlərinin adlarının açıqlanması haqqında isə danışmağı anlamsız hesab edirəm. Heyflər olsun saxtalaşdırılmaq üçün büdcədən xərclənən 65 milyona.
iki qanun pozuntularının olduğunu Mərkəzi Seçki Komissiyası da açıqladı. Jurnalist reportajlarından da bunu biz açıqca sezə bildik. Xalqa bələd olmayanlardan isə nə bələdiyyə seçkisi ki? Seçmək hüququ nə olan şeydir? Belə, bugünlük bu qədər. Bilirəm, çətindir, ancaq bacarın, salamat qalan. Amma mat qalmayın, mat edin. Piyadalar mat qalmır, atam balası. Studiyada mən idim, Arzu Sayadoğlu.